Bakının Savalan qəsəbəsinin daxili yollarının bərbad vəziyyəti sakinlərin gündəlik həyatını ciddi şəkildə çətinləşdirir. Ərazidən yayılan video kadrlarda palçıq içində qalmış, yararsız hala düşmüş yollar, iri gölməçələr və çınqıllı əyri-üyrü keçidlər açıq şəkildə görünür. Sakinlərin sözlərinə görə bir müddət əvvəl məsələ ilə bağlı televiziya kanallarından biri əraziyə dəvət olunub və yolların vəziyyəti çəkilərək yayımlanıb. Çəkilişdən sonra isə kimlərsə tələsik şəkildə yollara daş çınqıl töküb. Lakin bu müdaxilə problemi aradan qaldırmaq əvəzinə vəziyyəti daha da ağırlaşdırıb. Nəticədə yol nə asfaltlanıb, nə də normal hərəkət üçün yararlı hala salınıb. Savalan qəsəbəsinin başqa bir məhəlləsindən yayılan oxşar görüntülərdə isə sakinin yolu tamamilə bağlayan böyük gölməçəni keçmək üçün necə çətinlik çəkdiyi əks olunub. Palçıq və su səbəbindən hərəkət demək olar ki, mümkünsüzdür. Videoda danışan sakin narazılığını belə ifadə edir. Belə işlər, daxili yolların vəziyyəti budur. Hələ qabaqda məni böyük gölməçələr gözləyir deyə o şikayət edib. Sakinlər bildirirlər ki, yağışlı havalarda vəziyyət daha da ağırlaşır. Yollar palçıq dənizinə çevrilir. Onlar müvəqqəti deyil, əsaslı və davamlı həll gözlədiklərini, daxili yolların normal şəkildə bərpa olunmasını tələb edirlər.